Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV xəbərin bugün olan ilk buraxılışını təqdim edirik. 6 noyabr 2020-ci il Vətən müharibəsinin 41-ci günü döyüş əməliyyatları əsasən Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində davam edirdi. Ermənistan silahlı qüvvələri şəxsi heyət və hərbi texnika itirərək geri çəkilməyə məcbur edildi. Qarşı tərəfin bölmələri Qubadlıda mövqeləri ataraq qaçdı. Müdafiə Nazirliyi Füzulinin işğaldan azad olunan kəndlərinin video görüntülərini yaydı. Ermənistan ordusuna aid rabitə avtomobili, sursatla dolu maşınlar, xeyli sayda sursat və artilleriya qurğuları məhv edildi. Baş prokurorluğu məlumatına əsasən Ermənistanın təxribatları nəticəsində sentyabrın 27-sindən noyabrın 6-sına dək 92 nəfər həlak oldu, 404 nəfər isə xəsarət aldı. Böyük qələbədən Azərbaycan xalqını isə cəmi 3 gün ayırırdı. Ötən gün 63 yaşlı Azərbaycan vətəndaşı mina partlayışı nəticəsində xəsarət alıb, onun yaralanması ilə mina qurbanlarının sayı 337-yə çatıb. Azərbaycan Xarici İşlər Nazirliyinin X hesabındakı paylaşımında bildirilir ki, bu faciə Ermənistanın yaratdığı mina təhlükəsinin dəhşətlərini bir daha sübut edir. Bugün Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçaturyanın cinayət işi üzrə məhkəmənin növbəti iclası keçiriləcək. Prosesdə cinayət işi üzrə məhkəmə istintaqının başa çatacağı və prokurorun təqsirləndirilən şəxsə cəza tələb edəcəyi gözlənir. İş üzrə zərər çəkmiş kimi 58 vətəndaş və Xocalı rayon icra hakimiyyəti tanınıb. Bu il iyulun 29-unda Vaqif Xaçaturyan Ermənistan ərazisinə keçmək istəyən zaman Laçın sərhəd buraxılış məntəqəsində saxlanılaraq istintaqa təqdim olunub. Davam edirik. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'la görüşəcək. Hakan Fidan'la Blinken arasında Ankarada baş tutacaq rəsmi danışıqlarda Qəzzadakı vəziyyət, regional məsələlər və iki tərəfli münasibətlər müzakirə olunacaq. Bu arada İsrail hərbiçiləri Qəzzanın mühasirəsini tamamilə başa çatdırıb. İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Daniel Hagarinin sözlərinə görə yeraltı və yerüstü hədəflərə iri miqyaslı hücumlar təşkil edilir. Hədəf deyəndə söhbət Həmasın infrastrukturu, silahlı radikallar və onların komandirlərindən gedir. Yerli əhalinin çıxışı üçün zolağın cənubunda humanitar dəhliz fəaliyyətini davam etdirir. İsrailin baş naziri Benyamin Netanyahu isə əsirlər azad olunana dək atəşkəs olmayacağını bəyan edib. Türkiyənin Aydın vilayətində leysan daşqınlara səbəb olub. Söykiyə rayonunda 2 nəfər həlak olub, itkin düşən 2 nəfərin axtarışları isə davam edir. Bölgədəki kənd təsərrüfatı sahələri və yolları su altında qalıb. Bəzi evləri və iş yerlərini su basıb. Dəymiş ziyanın aradan qaldırılması üçün bölgəyə xeyli sayda texnika cəlb olunub. Sudanın paytaxtı Xartuma mərmi düşməsi nəticəsində 20-dən çox insan ölüb. Hadisə Omdurman bazarında ordu rəisi ilə keçmiş müavini arasında döyüşlər səbəbindən baş verib. İntensiv atışma zamanı mərmilərdən biri bazarı yerlə yeksan edib. İndiyədək Sudan münaqişəsində 10 mindən çox insan həlak olub. Birləşmiş Millətlər Təşkilatının məlumatına görə, məmurlar arasındakı bu müharibəyə görə 5,5 milyon insan Sudandan qaçıb. Fələstin-İsrail münaqişəsinin kəskinləşməsi ilə Fransada antisemitizm hallarının sayı 1000-i keçib. Bununla bağlı 486 nəfər saxlanılıb, onlardan 102-si əcnəbidir. Altı noyabr Azərbaycanda radio və televiziya işçilərinin peşə bayramı günüdür. 97 il əvvəl 1926-cı ilin noyabrında Azərbaycanda ilk dəfə radio verilişlərinin yayımına başlanılıb. Həmin gün Bakının küçə və meydanlarındakı reproduktorlarda ilk dəfə danışır Bakı ifadəsi ətrafa yayıldı. Radioya təkcə Bakıda deyil, ətraf yaşayış məntəqələrində də maniyyəsiz qulaq asmaq mümkün idi. O vaxt bu hadisə Azərbaycan xalqının siyasi mədəni həyatında böyük bir yenilik hesab olunurdu.
Peşəni peşəkardan sorur. Şəmkirdən sonra Salyanda keçirilən Peşələr Festivalı dövlət və özəl qurumların nümayəndələrini, yerli ekspertləri, işə götürənləri, tələbə və gəncləri bir araya gətirib. Dövlət Məşğulluq Agentliyi tərəfindən keçirilən festivalda gənclər peşə stendləri ilə tanış olub, ekspertlərlə söhbət edib. Tövsiyələr alıblar. Festival iştirakçılara peşələrlə əyani şəkildə tanış olmaq imkanı verir. Növbəti festival noyabrın 9-unda Ordubadda keçiriləcək. Zəfər günü münasibəti ilə şəhid jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşovun xatirəsinə həsr olunan ikinci ənənəvi futbol turnirinin bağlanış mərasimi keçirilib. Üçüncü yer uğrunda Ardanış komandası Loru Borçalı ilə qarşılaşıb. Ardanış görüşü 4-3 hesablı qələbə ilə bitirərək bürünç medalın sahibi olub. Finalda İrəvan Çəmbərək ilə üz-üzə gəlib. Qarşılaşmada Çəmbərək 7-5 hesabı ilə qalib gələrək kuboku qazanıb. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik çatacağımız məlumatlar bu qədər. Növbəti buraxışımızda yenidən görüşənə də efirimizi telesəhər proqramı davam etdirir. Xoş seyirlər.